Nazan xan, salam. Salam. Bu, bilmirəm, məni üzdən görsəz tanıyarsın, Məryəm xanımdır. Məryəm xanım kimdir xanım? Məryəm xanımdır, yəni biz bu, bir dəfə bu Pərvizə elə bil ki, pul verdi, aldı, dedi, gətirəcəm Nazənin xanımı. Yəni, 1000 manat aldı, 1000 manat dedi, gələndə götürərəm. Yəni, mən də qudalarım uşağın toyuydu da, gəlmədiniz. Yəni, onlarla da mən düşmənçiliyim olubdu. İndi qalmışam belə başa sala bilmirəm ki, bu Pərviz niyə belə iş görüb? Nə, anlamadım. Toya çağırmışdıq sizi. 1000 manat da bizdən pul aldı Pərviz. İşçiniz... Nə vaxtı olub? Ooo, deyim sən, nə vaxtı deyil? Yanvar. Yanvarda zaten oldu. İndi də bunların ikinci uşağın toyudur. Heç olmasa da oraya gələ bilərsiniz mi? Ayın neçəsidir? Bazar günü. Bir dənə danışın, görün bazar günü bizim harasa gedən yerimiz var mı?